Suraxanı rayon icra hakimiyyətinin başçısı, Azərbaycan Kickboxing Federasiyasının fəxri prezidenti Adil Əliyev, Vətən müharibəsi şəhidi, xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçısı Əli Seyidovun xatirəsinə həsr olunmuş yeniyetmələr arasında ağırlıq qaldırma üzrə Respublika birinciliyində iştirak edib. Yarış Azərbaycan Respublikasının Təhsil Respublika İdman Mərkəzinin 1 nömrəli Respublika Olimpiya İdman Məktəbi tərəfindən təşkil olunub. Tədbirin təşkilatçılığına Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Azərbaycan Ağır Atletika Federasiyası dəstək verib. Qeyd edək ki, xüsusi təyinatlı qüvvələrdə kəşfiyyatçı, çavuş rütbəsində xidmət etmiş Vətən müharibəsi şəhidi Seyidov Əli Rahimoğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin müvafiq sərəncamları ilə vətən uğrunda, Suqovuşanın azadlığı uğrunda Ağdamın azad olunmasına görə cəsur döyüşçü və vətən müharibəsi iştirakçısı medalları ilə təltif edilib.